Əziz tamaşaçılar, artıq veriliş əsnasında biz yenilənmiş qəsəbələrimizdən, Bakı ətrafı qəsəbələrdən danışdıq. Burada Əmircan ola bilər, Novxanı, Bibeybət, Balaxanı. Bunlar növbəti bəlli layihələrdir. Balaxanı qəsəbəsi artıq hazırdır və elə ötən gündə dövlət başçısı Ramana qəsəbəsində yenidən qurmadan sonra aparılan işlərlə tanış oldu və hazırda bizim əməkdaşımız oradadır. Bəli, hazırda əməkdaşımız Nilüfər oradadır və yenilənən Ramananı bizə təqdim edəcək, göstərəcək. Sabah xeyir olsun Nilüfər. Səbahınız xeyir, sizi və bütün tamaşaçıları salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi biz abadlaşan, yenilənən Ramana qəsəbəsindəyik. Ramana qəsəbəsində bir çox tarixi abidələr artıq təmir və bərpa olunub. Qəsəbə daxili yollar asfaltlanıb, küçələrin işıqlandırılması həyata keçirilib. Bundan başqa evlərdə divarların və dam örtükləri yenilənibdir. Ümumiyyətlə, Ramana qəsəbəsində təkcə bu yeniliklər yoxdur. Məhəllələr də göz oxşayan vəziyyətə gətirilib. Belə ki, məhəllələrin divarlarına müxtəlif rəsm əsərləri, şəkillər çəkilərək burada həm bu yerli sakinlər, həm də turistlərin cəlb edici olması üçün istifadə olunur. Bəs görək, ümumiyyətlə burada nə işlər görülür və qeyd etmək istərdim ki, Ramana sakinlərinin asudə vaxtlarının səmərəli keçirilməsi üçün də bir çox işlər görülüb. Teatrlar açılıb, bundan başqa idman mərkəzləri yaradılıbdır. Mən istəyərim təmir bərpa ilə bağlı daha ətraflı məlumatı bizə Bakı Abadlıq Xidmətinin əməkdaşı Leyla xanım Mirzəyeva məlumat çatdırsın. Sabahınız xeyir. Burada hansı işlər görülüb, daha ətraflı çatdırardınız bizim izləyicilərə? Ramana qəsəbəsinin qədim tarixini qoruyaraq abadlaşdırma işləri aparmışıq. Bu dam örtüklərinin dəyişikliyidir, fasadların dəyişikliyidir, kommunikasiya sisteminin yenidən yaradılmasıdır. Ümumiyyətlə, insanların rifahını artırmaq üçün bir çox işlər görülüb. Bu, ictimai iyaşə obyektlərinin açılmasıdır. Artıq Ramana qəsəbəsinin özünün kiçik də olsa bir teatrı var, harada ki, artıq həftəlik tamaşalar keçirilir. İdman kompleksi var ki, artıq futbol komandası var, judo, gimnastika və bir çox idman növləri artıq orada yer alır. Və bizi də sevindirən hal odur ki, uşaqların, valideynlərin marağını bura görürük artıq. Və onu da qeyd etmək istəyərdim ki, qəsəbələr arasında ilk dəfədir Ramanıda infotur mərkəzi yaradılıb. Burada bizim həm yerlilərimiz, həm xarici qonaqlarımız Ramana haqqında, istər onun tarixi haqqında, istər yeni açılan obyektlər haqqında tam ətraflı məlumat ala bilər. Bu infotur ilk dəfə Ramana qəsəbəsində yaradılıb? İlk dəfə olaraq qəsəbələr arasında Ramanıda yaradılıb. Burada gələrək nə görə bilər həm sakinlər, həm də ki turistlər? Qədim tarixi var Ramananın, biz onu bilirik. İlk öncə qalanı vurgulamaq istərdim. Hamamlar var, Novruz qulu hamamını qeyd etmək istəyərdim. Məcidlər var, hansı ki qədim tarixə malikdir. Ovdanlar aşkar olunub və ərazidə siz gəsəniz özünüz şahid olacaqsınız. Onlar necə artıq tam abadlaşdırılıb və göz önündədir. Onu vurgulayım. Ümumiyyətlə, nə qədər ərazi bərpa olunub və abadlıq işləri görülüb Ramanada? Ramananın ümumi ərazisi qaladan tutmuş artıq 5 girişi var ki, tam şəkildə biz onu abadlaşdırmışıq. Bəs sakinlər üçün hansı işlər görülüb? Evlər olsun, istər məhəllələr olsun? Sakinlər üçün bayaqları qeyd etdiyim kimi dam örtükləridir, fasadlardır, hər bir küçə işıqlandırılıb. Kommunikasiya sistemidir, istər kanalizasiya sistemidir. Bunlar hamısı bərpa olunub. Təşəkkür edirəm sizə. Bəli, elə az öncə də qeyd etdiyimiz kimi burada həm qəsəbə daxili yolların asfaltlanması ilə əlavə vətəndaşlarımızın evlərində də, məhəllələrində də bir çox işlər görülüb. Elə hal-hazırda mənim yanımda burada bir vətəndaşımız da var. Elə istərdim onun özünə yaxınlaşaq, görək onun evində, ümumiyyətlə həyətində hansı işlər görülüb. Sabahınız xeyir. Sabahınız xeyir. Siz buranın sakinisiniz və sizin evinizdə mi deyək, həyətinizdə mi deyək, hansı işlər görülüb, hansı bərpalar var? Ümumiyyətlə, kənddə belə götürəndə son zamanda çox böyük bərpa işləri gedir. Yəni, bu bərpadan çox yenidən qurmadır. Bərpa o vaxt olur ki, nəyəsə bərpa. Burada tamamilə yenidən qurma işləri gedir. Açığı, bu işlər başlayanda biz inanmağımız gəlmirdi ki, kənddə bu cür yeniliklər olacaq. Yəni, burada idman kompleksinin həsrətini çəkirdi, idman kompleksi formalaşdı. Bütün yollar, belə deyək, yarı-yarımçıq yollar idi. İndi tamamilə içəri şəhəri bənziyir. Bəs sizin evinizdə, məhəllənizdə hansı
yeniden quruma var? Bizim məhəlləmizi demək olar ki, bütün yararsız damları, təmirə ehtiyacı olan bütün damlar ucudan tutma dəyişilib hamısı. Ondan başqa küçələrdə bütün divarlar malandı, qapıları köhnə olan küçə qapıları hamısı dəyişdirildi. Yəni, yenə deyirəm, gözlənilməyən bir variantda təmirlər getdi. Buna görə ən əsası minnətdarlığımızı bildirir dövlət başçısına ki, yəni doğrudan da biz inanmırdıq ki, bu miqyasda Ramananın tarixində, bildiyimiz kimi 2000 ilə yaxın tarixi var, Ramananın tarixində bu 2000 il ərzində belə bir yenidən qurma işləri heç kim qarşılaşmamışdı. Təşəkkür edirəm. Bəli, az öncə də qeyd etdiyimiz kimi, Ramananda ümumiyyətlə əhalinin məşğulluğun artırılması məqsədi ilə təkcə bu yenidən qurma işləri deyil, həm də xalçaçılıq müəssisələri və ümumiyyətlə satış və obyektlər də var ki, bu da həm də elə əhalinin rifahının yüksəldilməsi üçündür. Bundan başqa burada yenidən qurma işləri gedərkən elə ekoloji vəziyyət də tam nəzərə alınıbdır. Bundan başqa uşaqlar üçün həm teatrlar mövcuddur, elə bayaq da göstərdiyimiz kimi idman mərkəzləri də mövcuddur. Məndən isə hələlik bu qədər, söz sizdədir.